Hər vaxtınız xeyir olsun. Necəsiniz? İnşallah yaxşısınız. Uşaqlarla yenə iş başındayıq. Nə edirik? Xəritəmiz var. Xəritəmizi bu qapını düzəltdirərkən artıq qalmışdı. Bilmirəm adı nədir, sanı nədir. Axırı yəni belə bir şeydir. Bu da belə var, göstərim. Elə bir qalın kardon kimidir. İndi bununla qəşəy çərçiviyə alırıq xəritəmizi. İnşallah görə yapışdırmağa yer taparaq yəqin. Dünya xəritəsidir, böyük. Deməli, bu Azərbaycanın xəritəsində çərçiviyə aldıq, çərçivələdik uşaqlarına. Bunu bura astıq, çarpayının bu hissəsi. Həm uşaqların görə biləcəyi yerdir. Astıq deyəndə, yəni silikon kley ilə elədim, düzdür. Biraz çarpayıya kley vurmuş, vurmaq məcburiyyətində qaldım, amma məncə yəni çıxar fen ilə istəndə silikon kley çox asanlıqla çıxır. İndi o birisini göstərəcəm hara astıq. Burada yer tapmadıq ona hələ ki. Bunu da hələlik bura asmışıq, amma yəni ip yaxşı saxlamırmı, yəni niyə sökərə? Yəqin ki, bunu da hələlik bura silikon kley ilə divara bəlkə zərəm, sonra baxaraq görək hər asırıq. Axşamınız xeyirli olsun. Mesajda yazmışsınız ki, nə düzəldirsiniz? Şkaf düzəldirik, evdə olan, yəni işlətmədiyim mebel. Və onu dəyərləndirmək istədi. Sağ olsun, qardaşım hazırladı. İndi bunu düzəldirəm, düz formasını görürsünüz. Şkafın bir forması budur. Deməli, hələ ki, belə qoyum. Çünki hələ inşallah kras qalınacaq. Yəni, işimiz hələ tam bitməyib. Sadəcə maraqlanıb soruşanlar üçün dedim, bir story çəkim. Deməli, bu mənim termom idi. Belə göstərim uzaqdan. Bu mənim termom idi. Yəni, aşağısında şkaf kimisi var idi, rəfləri var idi. Nəysə də, yəni, bu termonu biz düzəltdik belə bir parta kimi, daha doğrusu qardaşım düzəltdi. Bu isə rəf olacaq, divara vurulacaq və əlavə rəflər də olacaq inşallah. Və kras qalınacaq mütləq inşallah. Məncə çox qəşəng olacaq. Sifusta iş başında. Stoldu, qaynama stoldu, köhnə. Bunu qəşəng kras qalayacağam, boyayacağam inşallah. Və əlbəttə ki, döşək hissəsi dəyişiləcək. Hələ ki, birinci qat kras qalayım.
boyanı bu fırçaya yaxşıca yedirməliyik. Ondan sonra başlamalıyıq. Deməli, boyayarkən mütləq diqqət etməliyik, çox boyamaq olmaz. Sadəcə nazik bir təbəqə, birinci qatı çox nazik etməliyik. Hala kraskalarını zor atayım. Ben öyle bildim ki o şeyin üstünden, divara vurulan rapin üstünden tezden kraskalayacaksın üstünden. Bildim de. Bir de mütləq, yəni bir hərəkət, bir tərəfə, bir istiqamətə etmək, hərəkət etdirmək lazımdır. Birinci qatda nəyib yoxdur, mütləq diqqət etmək lazımdır bir istiqamətə. Ya belə işləmək lazımdır, ya da belə. Yəni, ya üfüqü, ya şahı. Birinci qatda nəyib yoxdur. Elə bir şey ikidə... Bir də kraskalıyırıq bunu, boyayın, sonra bunu. 24 saat qalıb qurumalıdır. Birinci boya mütləqdir 24 saat qalsın. İkinci? Bir de ikinci də. Yəni nə qədər yaxşı qalsa, əslində boya tez quruyur. Sadəcə olaraq, yəni tam hopbağı üçün, keyfiyyətli olmaq üçün mütləqdir ki, 24 saat qurusun. Mən çəkirəm bunu. Hava yaman olmuşam yenə. Əvvəl şərifçiydim, indi kameraman. Nereye kalkın? Mektubah görürüm. Değil, bak. Son şeyleri. Tarafları. Buna indi birinci 24 saat kuruyandan sonra ikinci de kuruyan, tam kuruyandan sonra vurulacak üstüne. İkinci de kaç vurup bakalım. Onda rafın üstüne ondan vurdun. Akşam 24 saat olacaktı o, şimdi 12 saat oldu. Çek, çekeyim. Çekirəm tezlə 10 saniye kaldı. Sözü de. Pat. Yeah.
Taxtım da olsun da qalmış. Taxtımı da olsun da eləyirəm o gün üçün. Taxtın burasını da işləyirsən.